Hamilelikdə yod əksikliyi ümumiyyətlə qeyd etmək lazımdır ki, Azərbaycan yod əksikliyi baxımından endemik bölgə hesab olunur. Ümumiyyətlə dünyada təxminən əhalinin 40%-ində yod əksikliyi müşahidə olunur. Xüsusilə hamiləlik dövründə yod əksikliyinin önəmi vardır. Bildiyimiz kimi yod qalxana bənzər bəzi hormon üçün lazım olan bir maddədir və yod əksikliyi zamanı xüsusilə hamilələrdə hipotiroidizm dediyimiz qalxana bənzər bəzi funksiyasının pozulması halları baş verə bilir. Xüsusilə ilk təxminən 3-4 ay ərzində bətin daxili dövrdə döldə qalxana bənzər bəzi hormonlar olmadığı üçün anadan gələn hormonlar onun inkişafı üçün lazım gəlir. Amma anada təbii ki, bu hormonların əksikliyi varsa, döldə də inkişafda əksikliklər, müəyyən geriləmələr müşahidə olunacaq. Çox vaxt belə hallarda öz başına düşüklər baş vara bilir və yaxud gələcəkdə baş beyin sistemi, sinir sistemi inkişafı ilə bağlı müəyyən problemlər, müəyyən öyrənmə gecikmələri və s. kimi hallar müşahidə oluna bilər. Qanda yod təyini və yaxud yod miqdarını təyin etmək biraz çətin aparılan bir testdir. Amma biz hal-hazırda bölgəmizin endemik olaraq yod əksikliyi olduğunu bildiyimiz üçün tərkibində yod olan qidaları daha çox qəbul etməmiz və ev şəraitində istifadə zamanı yod əlavə edilmiş duzlardan istifadə etməmiz lazımdır. Hamiləlik zamanı xüsusilə qalxana bənzər vəzin hormonunu, yəni funksiyasını yoxlamaq vacibdir. Bunun üçün biz qandan TSH dediyimiz analizi mütləq hər hamiləmizdə yoxlayırıq. Əgər burada müəyyən pozğunluqlar varsa, mütləq endokrinoloqa müraciət etməyi məsləhət bilirik.